Salam əziz yoldaşlar, hər vaxtınız xeyir olsun. Növbəti mövzumuz nisbət, tənasüb, düzmü tənasüb, kəmiyyətlər. Deməli, bundan əvvəlki dərsimizdə olan mövzular rahat oldu. Ona görə onlarla bağlı heç bir izah vermədim, video çəkmədim. Bu dərsi isə hələ keçməmişik. Yəni, əvvəlcədən istədim ki, izah verim, sizin üçün də rahat olsun. Deməli, tənasüb nədir? İki nisbətin bərabərliyinə tənasüb deyilir. Tənasübün kənar hədlərinin hasili orta hədlərinin hasilinə bərabərdir. Məsəl üçün, belə bir ifadə olsa əgər A bölünsün B bərabərdir, C bölünsün D. Bu şəklində olsa əgər, bu o deməkdir, kənar həd A-dır burada, burada kənar həd D-dir. A-nı deməli D-yə vuranda, B-ni də C-yə vursaq, bunlar bir-birinə bərabər olacaq. Kənar hədlərin hasili orta hədlərin hasilinə bərabər olur. İndi burada düz mütənasiblikdən danışacağıq. İndi görək düz mütənasiblik nə deməkdir? Məsəl üçün, bax, belə bir tapşırıq yazıram. Tutaq ki, deyirəm ki, 7 qələm 70 qəpikdir. 70 qəpikdir. Deyirəm ki, 15 belə qələm neçəyədir? 15 qələm neçəyədir? Bilmirəm, x. Bax, fikirləşirəm, 7 qələm. Bir qələmin qiymətini də tapıb həll eləyə bilərəm. Bir qələmin qiymətini tapmaq üçün 70-i 7-yə bölərəm, düşər 10 qəpik. 15-i də vuraram, ona deyərəm ki, 1 manat 50 qəpik eləyir. Yaxud da ki, baxın, 7 qələmin qiyməti 70 qəpikdir. 15 qələmin də qiyməti 70 qəpikdən çox olacaq. Bu nə deməkdir? Yəni, qələmlərin sayı artdıqca, onların dəyəri də artacaqdır. Onlara verilən pul da artacaq. Deməli, iki kəmiyyətdən birincisi artanda, ikincisi də artırsa, belə kəmiyyətlər düz mütənasib olur. Məsəl üçün, deyirəm ki, 8 köynək 90 manatdır. 90 manatdır. Deyirəm ki, 13 belə köynək neçəyədir? Bunu tapmaq üçün x dedim. Yenə də baxıram ki, 8 köynək 90 manatdırsa, 13 köynək 8 köynəkdən çoxdur. Deməli, bunun qiyməti, 13 köynəyin qiyməti 90 manatdan çox olacaq. Deməli, birinci kəmiyyət artanda, ikinci də ona uyğun artırsa, belə kəmiyyətlər düz mütənasib hesab olunur. Amma başqa cür də ola bilərdi. Məsəl üçün, deyirəm ki, 4 dənə nasos, hovuzu deyirəm 8 saata doldurur. İndi deyirəm 2 belə nasos hovuzu neçə saata doldurar? Bu deyirəm bilmirəm, 2 saata. İndi fikir verin, 4 nasos işləyirdi, 8 saata doldurdu. Nasosun ikisini dayandırdım, 2 nasos işləyirsə, deməli işin miqdarı azalacaq. Mənə daha çox saat lazım olacaq. Fikir verirsiniz, birinin artması digərinin azalmasına səbəb olur. Yaxud birinin azalması 4-dən gəldim 2-yə, digərinin artmasına səbəb oldu. Belə olanda isə bunlar olur tərs mütənasib kəmiyyətlər. İndi gəlin tapşırıqlar üzərində izah eləyək. Məsəl üçün, birinci tapşırıqa baxıram. Burada deyir ki, yük avtomobili 300 km yola 48 litr benzin işlədir. Deməli, 300 km yola nə qədər benzin işlədir? 48 litr benzin işlədir. Bu hesabla avtomobil 500 km yola neçə litr benzin işlədər? Baxın, yol artdıqca ona sərf olunan benzinin də miqdarı artacaqdır. Deməli, bunlar düz mütənasibdir. Çünki 300 artdı, 500 olanda 48 də müəyyən qədər artacaqdır. Düz mütənasib olanda biz bunları çarpaz şəkildə vururuq. 300-ü buna vururuq, 500-ü buna vururuq. Yazıram 300, vurulsun 2 bərabərdir, 48 vurulsun 500. Baxın, burada 2 sıfırımız var, yəni vur 100 kimidir. Burada da 100-ə bölüyərək ixtisar elədik. Burada neçə qaldı? 3x bərabərdir, 48 vur 5. Əslində, 3-lə də ixtisar eləmək olar bunu.
48'i 3'e bölende neçə düşür? 4 3'e x bərabərdir. 4 3'e 1 dəfə, 18 3'e 6 dəfə, 16 vur 5. 16'ını da 5'e vuranda neçə eləyir? 80 litr. Deməli, 300 kilometre 48 litr benzin işlədən avtomobil 500 kilometre yola 80 litr benzin işlədəcəkdir. İndi baxıram, 8 kilo unla 10 kilo çörək pişirmək olar. Bu hesabla 20 kilo unla nə qədər çörək pişirmək olar? Eyni tipdir. 40 gram duz varsa 180, bu da eynidir. 50 metre parçadan 12 paltar, bu da eynidir. 5'de eynidir. 6'ya baxaq. 6'da deyir ki, hamısı eyni tipdir əslində. 8 vedrə süddən 3 kilo kərə yağı alınır. Bax, 8 vedrə süddən, 8 vedrə süddən 3 kilogram kərə yağı alınır. Deyir, 9 kilogram yağ almaq üçün, bu yağdır, 9 kilogram yağ almaq üçün, 9 kilogram yağ almaq üçün, yəqin necə, neçə litr süd, neçə vedrə süd götürmək lazımdır, bəli, neçə vedrə süd götürmək lazımdır, bilmirəm, x vedrə. Fikir verirsiniz, yağ artdı mı, 3 kilodan gəldi, 9 kiloya çatdı, deməli, südün də miqdarı artmalıdır. Deməli, biri artanda, o birisi də artırsa, düz mütənasibdir. Bunda neyəcəm, çarpaz vuracam, yəni bunu vura, bunda bu tərəfə vuracam. Yazıram, x vur 3 bərabərdir, 8 vur 9. 9 ile 3 ixtisar getdi, burada 3 oldu. Yazıram, x bərabər 8 vuracağım, 3 eləyirsə 24. Deməli, bizə nə lazımdır? 24 vedrə süd lazımdır. İndi baxaq. Bax, bu tipdə tapşırıqlar özünüzdə uşaqlarınıza çoxlu qrup verə bilərsiniz. Baxaq, indi baxın, 7 nömrəliyə. Deyir ki, 6 limon 2 manatdır. 15 belə limon neçəyədir? X. Bəzən ola bilir ki, məsəl üçün, burada elə də olar ki, biz birinin miqdarını tapa bilirik. 6 limon, məsəl üçün, desəkdir ki, 12 qəpikdir, yaxud 12 manatdır. Onda 1 limon tapmaq üçün 12-ni 6-ya bölərdik. Amma belə olan halda, deyir, 6 limon 2 manatdır. 2 manatımız 200 qəpikdir. 206-ya tam bölünmür. Belə olan halda tənasübdən istifadə etmək əlverişli olur. 15 limon neçəyədir? Yenə də görürük ki, düz mütənasibdir. Deməli, yazıram, 6 vur x bərabərdir, 15 vur 2, x bərabərdir, 30-u bölüləm 6-ya, 5 manat. Deməli, 15 limonumuz neçə manat eləyir? 5 manat eləyir. Deməli, 8 ilə bu tipləri keçək, 9-a baxaq, görək 9-da nə deyir? Deyir ki, divar saatının kəfkiri 4 dəqiqə ərzində 198 rəqs edirsə, bax, 4 dəqiqədə 198 rəqs edir. Yarım saat ərzində neçə dəfə rəqs edər? Bax, 4 dəqiqə ərzində 198 rəqs edir. Desək ki, 1 dəqiqədə nə qədər rəqs edir? 198-ə baxaq, 80-18. Bu 4-də tam bölünmür. Görürsünüz mü? Bax, bu 4-də tam bölünsəydi, elə də tapa bilərdik ki, 1 dəqiqədə neçə rəqs edir, sonra da vurardıq 30-a. Amma bölünmür. Deməli, belə olan halda tənasüb qurub həll etmək çox əlverişlidir. İndi məndən soruşur ki, yarım saatim. Mən də biləm, yarım saatim neçə dəqiqədir? 30 dəqiqə. Deməli, 30 dəqiqədə neçə rəqs edir? Bilmirəm. X. İndi tənasübümü qururam. Düz mütənasiblikdə çarpaz vurulur. Yazıram, 4 vur x bərabərdir. 30 vur 198. Baxıram, 30-u 2-yə bölmək olur, 198-i 2-yə bölmək olur. Onda bu 4 ixtisar gedir. Bu da bu da. Burada qar x bərabərdir. 32-yə böldüm. 15 vur 198-i də 2-yə böləndə 19 2-yə 9 dəfə 2-ni 18, 18 də 99. Deməli 15-i vurmalıyam 99-a. X bərabərdir. Bunu vururam. Bu da eləyir 1485. Deməli, yarım saat ərzində 1485 rəqs edir. Deməli, indi baxaq 9 nömrəliyə. Əslində, hər bir 9 nömrəliyə elədik, 10 nömrəliyə. Eyni tipdədir hamısı.
Deyək ki, 1 saat 20 dəqiqədə 100 km gedən maşının sürəti nə qədərdir? 1 saat 20 dəqiqədə 100 km gedir. 1 saatımız 60 dəqiqə. Üstünə də qoyduq 20 dəqiqə, yenə də 80 dəqiqə. Deməli, bu 80 dəqiqədə nə qədər gedir? 100 km. Sürət nədir bəs? Sürət 1 saata gedilən yoldur. 1 saatımız da 60 dəqiqədir. Onda 60 dəqiqədə nə qədər gedir? Bilmirəm. X. Və düz mütənasibdir. Deməli, 80 vur X bərabərdir 60 vur 100. Deməli, buradan alırıq X bərabərdir 600 böl 8. X bərabərdir 68-ə 7 dəfə 8-in 56, 48-ə 1. Deməli, bu maşının sürəti saatda 75 kilometrdir. İndi baxaq 11 nömrəli tapşırığa. Deyir ki, mürəbbə hazırlamaq üçün 3 kilo albalıya 2 stəkan şəkər tozu lazımdır. Bax, 3 kilogram albalıya 2 stəkan şəkər tozu lazımdır. İndi bizə deyir, 24 kilogram albalıdan mürəbbə pişirmək üçün neçə stəkan şəkər tozu lazımdır? 24 kilogramı yazıram bura. Təbii ki, lazım olan şəkər tozunun miqdarı artacaq. Deməli, yenə də düz mütənasibdir. Düzdür, mövzumuz da düz mütənasibdir. Burada hamısı düz mütənasibliyə aid olacaq. Amma yenə hər dəfə vurğulayıram ki, nədən bilirəm düz mütənasibdir? Təbii ki, 3 kilo mürəbbənin pişirməyə nə qədər pis çox lazımsa, 24 kiloya daha çox olacaq. Deməli, artdımı, meyvənin çəkisi artanda ona lazım olan pis çox da, şəkər tozu da artdı. Deməli, bu düz mütənasibdir. Deməli, necə yazacağım? 3 vur x bərabərdir, 24 vur 2. Buradan alalım x bərabərdir, 8 vur 2, 16. Deməli, neçə kilogram lazımdır? 16 kilogram lazımdır. İndi baxım digərlərinə görüm. Deməli, 12-də eyni tipdir. 13-də baxaq, görək bizdən nə soruşur. Burada deyir ki, uzunluğu 8 metr, eni 5 metr olan döşəmənin, otağın döşəməsini rəhləmək üçün 6 kilo rəh lazımdır. Bu uzunluğu 8 metr, eni 5 metrdirsə, biz bu otağın sahəsini tapmalıyıq. Sahə nəyə bərabərdir? Deməli, uzunluq 8-dir, eni də 6-dır. Onda sahə neçə olur? Sahə bərabərdir 8 vura 6 bərabər 24 kvadrat metr. 24 kvadrat metrdir. Yəni, əgər 24 kvadrat, 8-i 5-ə vuranda, yox, 8, 6 deyil. 8, üzr istəyirəm, uzunluğu 8, eni 5-dir. Və deməli, 8-i 5-ə vurmalıyam. Bu da eləyir neçə? 40 kvadrat metr. Deməli, 40 kvadrat metrə, 40 kvadrat metrə nə qədər boya gedir? 6 kilogram. İndi bizə deyir, uzunluğu 12 metr olsun, eni 5 metr. İkinci halda 8 olmasın, 12 olsun. Eni 5 olmasın, yenə də 5 olsun, eni yenə də 5 olsun. Onda sahəmiz neçə olacaq? 12 vur 5. 12 vur 5. Bu eləyəcək 60. Deməli, yeni sahə 60 kvadrat metr olarsa, buna nə qədər rəng lazımdır? X, yenə də düz mütənasibdir. 40 vur X bərabərdir, 60 vur 6. Bu 60 vur 6. Deməli, X bərabərdir, 36 böl 4. Bu da eləyir neçə? 9 kilogram. Deməli, bizə 9 kilogram rəng lazımdır. Baxım, görüm hansı fərqlidir, o fərqli olanı yazım. Çünki eyni olanları özünüz yazacaqsınız. İndi baxaq 16 nömrəliyə. Burada deyir ki, saatda 120 km sürətlə hərəkət edən avtomobil 15 dəqiqədə nə qədər gedir? Deyərsiniz ki, bunda heç tənasib qurmağa ehtiyac yoxdur. Bəli, düz fikirləşirsiniz. Bir saatda 120 km gedirsə, 15 dəqiqə saatin 4-də 1-idir. Deməli, 120-ni vuracaq 4-də 1-ə. Bu da eləyəcək edir, 30 kilometr yol gedəcəkdir. Düzdür, belə də həll etmək olar. Amma tənasib qursaq nə edəyərik? 1 saata 120 kilometr gedir, yəni 60 dəqiqə gedir, 120 kilometr.
Bizden soruşur ki 15 dəqiqə nə qədər gedir? 15 dəqiqə gedəcək x. Tənasib qursaq görürük ki 60 vuraq x bərabərdir 15 vuraq 120. Buradan alırıq x bərabərdir. Bunlar ixtisar gedir. Burada 2 qalır. 15-i də 2-yə vurduq. Neçə elədi? 30. Gördüyünüz kimi bəs tənasib deyirsiniz ki, anlarım, bu elə bunu belə həll edirik də, niyə edirik tənasibi? Yəni bir məsələni müxtəlif üsullarla həll etməyin xeyri var ki, ziyanı yoxdur. Yəni tənasibi tətbiq etməyi bacarmaq lazımdır ki, çətin olanda, biraz çətinlik yarananda daha asan və rahat həll edə biləsiniz. İndi baxaq 17 nömrəli məsələyə. 17 nömrəli məsələyə. Nə deyir burada? Deyir ki, saniyədə 30 metr sürətlə hərəkət edən qatar 2 saata nə qədər yol gedir? Biz keçmişdik metr saniyədə metrdən kilometr saata keçməyə o bir üsuluydu. Amma gəlin belə baxaq. Deməli 1 saniyədə gedir 30 metr. Bax elə beləcə yaza bilərik. Bizdən soruşur 2 saata nə qədər yol gedir? 2 saatımız neçə saniyədir? 7200 saniyə. Deməli bu 7200 saniyədə nə qədər yol gedir? X metr. Necə tapacağım? X bərabərdir. Birə vururam da 1x yaza bilərəm. 30 metr vurulsun. 7200. Bu da eləyir. Bərabərdir. 3 dəfə 7-nin 210, 3 dəfə 2-nin 6, 216 min metr. Yaxud 216 kilometr. Bax, yəni gördünüz mü, saniyədə metrdən, saatda kilometrə keçmədən bax, bu cür həll edə bildik. Amma vahidləri eyni etməliyik. Yəni burada saniyədən deyirsə, burada da saniyədən eləməliyik ki, sonra qarşılıqlıq yaranmasın. İndi baxaq, 18 də eynən bunun kimidir, 19 da o tipdədir,